zabitim Ramil Səfərovun məhkəməsi olanda ona ömürlük həbs verdilər. Onda o icazə alıb Azərbaycan xalqından xahiş etdi ki, Allahdan ona dua etsinlər. O gündən mən Tomara və Səmaya Yusuf qızı bir ana kimi həmişə dua etmişəm. O həbsdən buraxılanda hamı məni təbrik etdi. Mən də bu şeiri sizə yazdım. Allahım, şükürlər sənə. Bu illərdə etdim dualar sənə. Allahım arzumu veribdir mənə. Allah qarşısında gəlmişəm dinə. Çox şükür Allahım, şükürlər sənə. Gördüm səni, təbrik etdilər məni. Bu sağlam insanda görəndə canı, Allahım saxladı dünyalar tanı, heç kimsə toxunmaz şükürlər sənə. Bu illər duamı hamılar bilir, mənə ana kimi təbriklər deyir, səninlə bir ana daim öyünür, çox şükür Allahım şükürlər sənə. Ramil xahiş etdin öz millətindən, sənə dua gəlsin. İslam dinindən, Allaha yalvardım, çıxmadım dindən, şükür Allahıma, şükürlər sənə. Gecələr yatmayıb dua edirdim, ömürlük həbsi çox yad edirdim. Yalnız Allahıma ümid edirdim, çox şükür, mən gördüm, şükürlər sənə. Mən də bir anaya gözyaşı tökdüm. Sənin anan kimi ölmədim, gördüm. Beş dəfə səcdəyə, qibləyə döndüm. Arzum yetdi, Allah şükürlər sənə. Azəri torpağı yol gözləyirdi. Ayağı basanda yer titrəyirdi. İlham Əliyevin əmri verildi. Azadlığa çıxdın, şükürlər sənə. İlham Əliyevə çoxlu təşəkkür. İlhamım bıraxdın, ona da şükür. Erməni millətini dibindən götür. Şükür, tək Allahım, şükürlər sənə. Ramilim haqqında çoxlu yazaram. Erməni millətini qəbrə qazaram. Səninlə görüşsəm göyə uçaram. Dualar edərəm, şükürlər sənə. Səni çox sevirəm, deyə bilmirəm. Ürək heç danışmır, dinə bilmirəm. Ömürlük həqq olub silə bilmirəm. Ürəyimin parçası, şükürlər sənə. Canım ayrılıbdır elə bil candan. Yolun gözləyirəm mən də haçandan. Dualar edirəm, dururam dandan. Çox şükür Allahım, şükürlər sənə. Bu illərdə çoxlu-çoxlu etmişəm. Ədalətsiz hökmə yaman yanmışam. Ürəyimin dərdini də qanmışam. Çox şükür Allahım, şükürlər sənə. Ramilə həmişə mən oldum yanan. Bu illərdə həmişə tək səni andı, anan. Canımı verərəm qəhrəman cavan. Allah amanında şükürlər sənə. Səninlə görüşsəm, yaxşı yazaram. Erməni millətini tamam pozaram. Qubada hamısına məzar qazaram. Onlar da qoy görsün, şükürlər sənə. Sənin tarixinə tarix yazaram. Səndən sezdiyimi özüm yozaram. Pislərin əlindən tamam bezaram. Dəqiq tarix olsun, şükürlər sənə. Zabitim, qəlbimin incə gülüsən. Balam tək sevirəm, sən onu bilsən. Ürəyim açılsa, içini görsən, onda inanarsan, şükürlər sənə. Anan dərdə dözməyib, o getdi. Bu fani dünyanı tamam tərk etdi. Dərddən uzaqlaşıb canına yetdi. Rəhmət ona, yenə şükürlər sənə. Atan da dərdini saldı içinə. Düşmən başa düşsün, deyil vecinə. Alovlanır.
benzin tökür peçinə. Kişidir, neynəsin, şükürlər sənə. Çox şükür, atansa görüşdü sənlə. Nə desə ya, yaxşıca atanı dinlə. Haqsızlar, bəla gör, yan üstə inlə. Zabitim gəlibdir şükürlər sənə. Bilmirəm, neyləyim, mən rahat olum. Quş olum, çay olum, bir qolun olum. Görüşüm səninlə, sevincə dolum. Ölməyim, görüşək, şükürlər sənə. Allahım yol versə, görərəm səni. Ramilin silərəm qəm qüssəsini. Oxuyaram kitabın bir hissəsini. Mən də sevinərəm, şükürlər sənə. Yenə də dilimin sən əzbərisən. Azərinin gözəl bir dilbərisən. Ürəyin istəsə bizlərə gəlsən. Qurbanlar kəsərəm, şükürlər sənə. Səni kimi igid ürəkdə gəzər. İgidlər həmişə hər dərdə dözər. Analar həmişə sizləri bəzər. Toylara hazırlar, şükürlər sənə. Nişanlına dediyin söz incidir. Ürəyimin səsi sizi dindirir. Ürəkdən keçəni sizə bildirir. Əməl et, əzizim, şükürlər sənə. Elə də tanınmışsan bütün dünyaya. Toy büsatı quraq çatınca yaya. Yarınla qoşa get bulağa çaya. Baxaq, biz sevinək, şükürlər sənə. O igidin nişanlısı sağ olsun. Onlar bir-birinə havadar olsun. Toyunda insanlar boşalıb dolsun. Oynasın həmişə, şükürlər sənə. Allah sizi xoşbaxt etsin, ilahi. Sevgilinlə qoşa etsin, ilahi. Bir də ayrılmasın daha, ilahi. Evlatları görək, şükürlər sənə. Toyuna məni də dəvət edərsiz. İkinci ananı, ananın dərdin bilərsiz. Şadlanırıq, sevinərsiz, gülərsiz. Toyunda oynaram, şükürlər sənə. Şeirləri yazdı sizə səmaya. Allahdan arzulayır ucal səmaya. Ucalıb çatasan günəşə aya. Allahım ucalsın, şükürlər sənə. Qəhrəman oğluma ünvanı yazaq. Elim kəmərlidir, rayonum qazaq. Görüşüm səninlə düşməsin sazaq. Mehriban görüşək, şükürlər sənə. Yaşayırıq pirallahı adada. Məni görmək üçün salarsan yada. Allahım saxlasın, olmasın qada. Qəhrəman, sən yaşa, şükürlər sənə. Ayın 31-i 8-ci ay 2012-ci ildə. Tomarlı Səmaya Yusif qızı.